Sumqayıt Şəhər Polis İdarəsinin Dövlət Yol Polisi Şöbəsinin əməkdaşları tərəfindən müvafiq tədbirlər planına uyğun olaraq şəhər ərazisində yol hərəkəti təhlükəsizliyinin təmin edilməsi məqsədilə profilaktik tədbirlər davam etdirilir. Əvvəlcə avtobus dayanacaqlarını və yollarını zəbt edən sürücülər müəyyən edilərək barələrində tədbir görülüb. Sürücülər tərəfindən piyadalara yol verilməməsi, habelə piyadaların yol hərəkəti qaydalarını pozması hallarının qarşısının alınması məqsədilə yol polisləri profilaktik işlər görüb. Mövcud keçidlərdən istifadə etməyərək öz həyatları ilə bərabər digər hərəkət iştirakçılarına da ciddi təhlükə yaradan piyadalar saxlanılaraq onlarla marifləndirici söhbətlər aparılıb. Həmin piyadalara yol hərəkətinin təhlükəsizliyi barədə məlumatlar verilib. Tədbir zamanı həmçinin Sumqayıtdan paytaxt istiqamətində sərnişin daşınmaqla məşğul olan Ford markalı mikroavtobusun sürücüsü Əli Qasımov da nəzarət yoxlama qaydasında saxlanılıb. Araşdırma zamanı sürücünün mikroavtobusu sərnişinlərin həyatlarını təhlükə altına qoyaraq narkotik vasitənin təsiri altında idarə etdiyi məlum olub. Avtomobildən əlavə olaraq qablaşdırılan küllü miqdarda marixuana da aşkar edilib. Eyni əməli törədən daha bir sürücü Rövşən Zeynalovun da nəqliyyat vasitəsini narkotik vasitə və psixotrop maddələrin təsiri altında idarə etdiyi müəyyən edilib. Yol polislərinin reyid zamanı məni saxlatdırdılar, halımdan şübhələnərək məni həkimə dəvət etdilər yoxlamaq üçün. Yoxladıqda narkotik qurdulmuş marxalarına çəkdiyim aşkar olundu və maşına baxarkən özümə məxsus olan peşbükümlü qurdulmuş marxana aşkar olundu. Əməlimdən peşmanam. Sumqayıt şəhərində gəzərkən yol polisi məni saxladı. Həkim müayinəsində gətirəndən sonra tək bədəndən, qanından, nəşə və patı çıxdı. Peşmanam əməlimdən, bütün sürücü eləmiyim. Hər iki sürücü barəsində toplanan materiallar hüquqi qiymət verilməsi üçün məhkəməyə göndərilib. Həyata keçirilən profilaktik tədbir zamanı nəqliyyat vasitələrini spirtli içkinin təsiri altında idarə edən və avtoxuliqanlıq hərəkətlərinə yol verərək digər hərəkət iştirakçılarının da həyatını təhlükə altına qoyan sürücülər də saxlanılıblar. Bu sürücülər barəsində də İnzibati Xətalar Məcəlləsinin müvafiq maddələri ilə protokollar tərtib edilib. Dostumun avtomaşını idarə edirdim. Niyə? Çox içilir onun üçün. Sən az içmişdin? Bəli. Bir yerdə içmişdiniz? Toydaydı. Çirli maşını sürmüşəm, səhv edəm ki, biz çirli maşını sürmək olmaz. Spesiyel içi qəbul edib, sükan arxasına eləşmişsiniz. Əks istiqamət hərəkət zorlarına çıxıb gəlirsən. Hərəkətin əks istiqamətində şəhərdə hərəkət edirsiniz. Digər hərəkət sərsanına qarşı təhlükə yaradır. Həvə dur, yaxınlaşma. Qeyd edək ki, bu ilin əvvəlindən indiyə qədər Sumqayıt Şəhər Dövlət Yol Polisi Şöbəsinin əməkdaşları tərəfindən inzibati ərazidə müxtəlif qayda pozuntularına yol verən sürücülər barəsində 51.500 inzibati protokol tərtib edilib. Hesabat dövründə 331 avtomobili sərxoş vəziyyətdə, 285 nəqliyyat vasitəsini narkotik vasitələrin təsiri altında idarə edən, 180 nəqliyyat vasitəsini sürücülük hüququ olmadan idarə edən, 2516 hərəkətini şıxforun qırmızı işığında davam etdirən, 16 avtoxuliqan və digər növdən olan yol hərəkəti qaydalarını pozan sürücülər barəsində qanunla nəzərdə tutulan qaydada tədbir görülür. Sumqayıt şəhər ərazisində yol hərəkəti təhlükəsizliyinin təmin edilməsi məqsədilə bu cür profilaktik tədbirlər mütəmadi olaraq həyata keçiriləcək.